Dünyanın bəzəyi, ömürlərin yaraşığı, könüllərin duyğusudur balalar. Tappur-tıppur yerişləri, şipşirin danışıqları, nurlu baxışları ilə bir aləmdilər, bir dünyadılar. Dərilərinin rəngi, irkləri, dinləri, dilləri fərqli olsa da, gülüşləri, sevinçləri, göz yaşları eynidir. Onların bu nağıllı, noğullu dünyasını daha da əlvan etmək, çöhrələrini sevindirmək isə təkcə böyüklər üçün bir borç deyil, həm də bir vəzifədir. Təsadüfi deyil ki, ölkəmizdə uşaqların sağlam, hər tərəfli, vətəni layiqli övladlar kimi böyümələri üçün hər cür şərait yaradılıb. Bugün onların günüdür. Bütün demokratik dövlətlərdə olduğu kimi Azərbaycanda da uşaq hüquqlarının qorunmasına xüsusi əhəmiyyət verilir. Prezident İlham Əliyev uşaqların sağlam və firavan böyüməsini, onların rifahının yüksəldilməsini dövlət siyasətinin başlıca vəzifələrindən biri kimi müəyyən edib. Bugün Ulu Öndər Heydər Əliyevin ideyalarını əməli fəaliyyəti ilə yaşadan Heydər Əliyev fondu tərəfindən də geniş miqyaslı tədbirlər həyata keçirilir. Birinci vitse-prezident Mehriban Əliyeva xüsusi qayğıya ehtiyacı olan, valideyn himayəsindən məhrum olan uşaqlara diqqət və qayğı ilə yanaşır. Bəli, bugün onların günüdür. Gül üzlü körpələrin, uşaqların. Bu günümüz də, sabahımız da, gələcəyimiz də onlara bağlıdır. Ümidlərimizin, diləklərimizin ünvanı onlardır. Ən böyük arzumuz da odur ki, dolsun gülüşləri ilə qoy yaxınlar uzaqlar. Dünyanın hər yerində xoşbəxt olsun uşaqlar.